Salam, Diqqət Mərkəzində xoş gördük sizi. Studiyamızın qonağı Millət Vəkili Erkin Qədirli ilə Avropa Şurası Parlament Assambleyasının yekunlaşan qış sesiyasında Azərbaycanla bağlı gündəmdə olan məsələləri müzakirə edəcək. Erkin bəy, xoş gördük. Xoş gördük. İlk sualım belədir. Ümumiyyətlə, bu dəfəki sesiyanı Azərbaycan üçün nə qədər qənaət bəxş hesab etmək olar? Bunu, yəqin ki, nümayəndə heyətinin rəhbəri Səməd Seydov desə yaxşıdır. Çünki indi hər halda mən öz qənaətimi deyə bilərəm. Bu mənim ilk təcrübəmdir. Düzdür, bir il ərzində Avropa Şurasının Parlament Assambleyasının komitələrinin iclasının da mən hüquq komitəsinin üzvüyəm. Onlayn iştirak etmişik. Bir neçə dəfə daimi komitənin onlayn toplantısında iştirak etmişəm. Amma canlı, yəni belə bir yerə yığışıb bir iclas keçirməyib aşba bu il ərzində. Və öz bir-birini çoxdan tanıyan deputatlar üçün bəlkə də bu xüsusi problem yaratmır. Çünki onlar artıq çoxdan tanışdılar, amma yeni deputatlar üçün əlaqə qurmaq olmur yazışma üzərində, internet. Çox da belə səmərəli bir format deyildi. Ona görə bu dəfəki təcrübə mən ancaq özüm üçün çox önəmli sayıram. Ölkəmiz üçün də hesab edirəm ki, orada hansısa bir problem çıxaracaq bir şey olmadı. Bizim həmişə ənənəvi olaraq problemimiz ərazi bütövlüyü idi, Qarabağ və ətraf rayonlarının işğalı idi. Ordumuzun qələbəsindən sonra o problemin önəmli hissəsi götürüldü. Və ona görə bizim də nümayəndə heyətimiz daha çox ümumi Avropa miqyaslı məsələlərin müzakirəsində fəal iştirak etdilər. Ermənilər düzdür, çalışdılar, hər mövzuda Azərbaycanla bağlı nəsə bir problem çıxarsınlar. Hətta ayrıca bir urgent deyirlər də, onu yəni təcili bir müzakirə açmaq istədilər. Deməli, müharibə əsirləri, onların belə sayırlar hər halda bizdə olan tutulmuş əsgərləri. Hə, amma bir odan keçmədi o, ona görə müzakirəyə də çıxarılmadı. Amma ermənilər nə edirdilər? Hər hansı bir məsələ, əlaqəsiz bir məsələdə mütləq o məsələni vurğulamağa çalışırdılar ki, o da artıq heç kəsin diqqətini çəkmirdi. Hətta erməni deputatı biri piket də keçirməyə çalışdı. Əlində belə bir plakat düzəldib, iclas zalının qapısının önündə etiraz aksiyası keçirirdi. Amma o xüsusilə heç bir diqqət çəkmədi. O ki, biz nümayəndə heyətimiz bu dəfəki sessiyada xeyli özünə güvənən rahat bir şəkildə iştirak etdi. Bu mənim qənaətimə görə. Amma təbii ki, daha dolğun cavabı yəqin ki, nümayəndə heyətinin rəhbərindən ala bilər. Elkin bəy, maraqlıdır. Bax, siz də qeyd etdiniz. Əsirlərlə bağlı bir təklif irəli sürmüşdü erməni deputatları və təklif rədd edildi, müzakirəyə çıxarılmadı. Rədd etdi onu. Və bu məsələ, məsələn, daha ətraflı danışa bilərsinizmi? Bu haqda daha ətraflı məlumat verə bilərsinizmi? Nə qədər, yəni, gündəmdə ümumiyyətlə qaldı mı, yoxsa elə həmin an? Dediyim kimi, yəni, ilk iclasda gündəlik müzakirə olunanda gündəliyin layihəsində var idi o. Ancaq Aşban prezidenti, yəni sədri orada da bildirdi ki, bəs büro rədd etdi o məsələni. Büroda yenə gəlmişkən Aşban prezidentindən və vitse prezidentlərindən ibarət. Heç biz orada yoxuq məsələn. Yəni bizsiz qərar verilib, ermənilərin o təklifi rədd edilib. Bir var, biz də oradayıq, fikrimizi bildiririk. Ölkəmizin, nə bilim, rəyi orada, yaxud kimsə sözü keçir filan. Rədd edəndə əsas kimi nəyə gətirdilər maraqlı? Yox, indi biz orada olmamışıq deyə, o iclasda mən bilmirəm. Hər halda yetərincə önəmli saymayıblar, ya hər hansı bir başqa əsasla. Ta orası bizi düşündürmür. Əsas odur ki, gündəliyə salınmadı. Ondan sonrası düşünməklə özümüzü niyə yoraq ki? Bəli, bax, Ermənistan tərəfinin bu davranışlarından danışdınız. Maraqlıdır, bu təxribatçı davranışlarına ümumiyyətlə Avropalı parlamentarilərin münasibəti var idi, ümumiyyətlə münasibət göstərirdilərmi? Hər dəfə cəhdləri boşa çıxan ermənilər növbəti sesiyalarda da yəqin ki, eyni davranışı davam etdirəcəklər də. Yəni, bu qənaətdə biz hamımız eyni fikirdəyik. Yəqin ki, bunu güman etmək olar, amma mən bu dəfə onları təxribatçı adlandırmazdım. Daha çox gileyçi sayardım, çünki elə bir xüsusi təxribat yeri deyildi orada. Dediyim kimi, hər mövzuya, nə bilim, orada çeşidli mövzular vardı. Məğlubiyyət sindromundan bir gəlir. Yəni, əslində, o çox maraqlı və qəribə bir təcrübədir. Mən düz rəsmi səviyyələrdə deyil olmasa da, amma
İstər akademik, istər qeyri-hükumət, sivil toplum tədbirlərində çox olmuşam ermənilərlə birlikdə. Eyni zamanda xüsusi olaraq məhz Qarabağın müzakirə olunduğu toplantılarda. Onların hər belə çıxışlarına bizim cavab vermək istəyimiz yaranırdı və cavab da verirdik. Amma o psixoloji üstünlük bu dəfə bizim tərəfimizdədir. Onlar da çox zaman cavab vermək istəyi belə yaranmırdı. Və biz onlara cavab vermirdik. Və bunların da o çıxışları heç kəsin diqqətini cəlb etmirdi. Yalnız bir dəfə bir fransız deputat durdu ermənilərin müdafiəsinə qalxıb nəsə bir söz dedi. Heç o da yadda qalmadı. Ona görə ermənilərin istər əsirlərlə bağlı, istər güya Azərbaycan orada beynəlxalq hüquqa, humanitar hüququ pozub, bu kimi giləyləri diqqət cəlb etmədi. Bu aşbadakı əsas belə bu qaynar mövzu Rusiya-Ukrayna qarşı durması idi. Ermənilər artıq çox da maraqlı olmadı kimsəyə. Bax, siz də toxundunuz. Müharibə dövründə Ermənistana açıq dəstək göstərən ölkələr var. Fransa, Belçika, Hollandiya. Bax, həmin ölkələrin parlamentariləri necə sessiyada Ermənistan tərəfə dəstək verirdilərmi? Bu hiss olunurdu mu? Var idi. Var idi. Ayrı-ayrı deputatlar. Yəni, nümayəndə heyətin hamısının Ermənistana dəstək verdiyini belə bir şey görmədik. Çünki açıq heç Ermənistanla bağlı və yaxud Qarabağla bağlı yaxud xüsusi müzakirə də olmadı ki, səs verməyə də çıxarılmadı ki, bilək ki, məsələn, verilən səslərdən anlaya bilərsən ki, Ermənistanı dəstəkləyən nə qədərdir, bizi dəstəkləyən nə qədərdir. Sadəcə, ümumiyyətlə, o mövzu maraq və yaxud diqqət cəlb etmədi. Çıxışlarda olub, məsələn, dediyim kimi, bir-iki fransız deputatın çıxışında mən ermənilərə tərəf, ermənilərin tərəfini tutduğunu görə bildim. Belə də isə, ermənilərin dediklərinin çoxuna dediyim kimi diqqət yaranmadı və müzakirə açılmadı. Bəs Azərbaycan deputatlarının çıxışlarında ümumiyyətlə Qarabağ məsələsinə toxundunuz mu? Demək olar ki, yox. Çünki təkrar edirəm, artıq bizim üçün o məsələ həll olunub və az öncə də dediyim kimi, əksər hallarda heç ermənilərə cavab vermək istəyi belə yaranmırdı. Yalnız bir dəfə nümayəndə heyətinin rəhbəri çıxışında ümumi cavab verdi. Və bununla bitdi məsələ. Çünki, təkrar edirəm, müzakirə olunmadı. Gündəlikdə də yox idi və bizim də elə bir ehtiyacımız olmadı. Çünki əsas sözü ordumuz deyib, biz ora qalib ölkənin nümayəndə heyəti kimi getmişdik bu dəfə. Bax, siz də doğru vurğuladınız. Əsas sözü ordumuz deyib, qələbəmiz bizim hər birimizi ruhlandırır. Ümumiyyətlə, Avropa parlamentarları arasında bu hadisəyə, bu qələbəyə münasibət necə idi? Bəlkə nümayəndə heyətlərinin üzvləri ilə ayrı-ayrılıqda görüşlərdə hansısa bir geri dönüşlər aldınız mı? Belə yaxınlaşıb təbrik eləyənlər də olurdu. Xoş söz deyənlər də olurdu. Amma bu belə də tanışlıq qurma əsnasında olurdu çox zaman. Ya bəzən biz kimisə, məsələn, Ukraynalar, mən yaxınlaşıb Ukraynalara biraz ürək-dirək verdim. Çünki onlar da açığı bizim 30 il yaşadığımızı indi onlar yaşayırlar. Kırım söhbətində, Donbas məsələsində. Mən yaxınlaşıb onlara ürək-dirək verəndə ki, sizi dəstəkləyirik falan. Onlar da cavab olaraq siz çox yaxşı iş gördünüz, siz bacardınız belə falan. Yəni, qarşılıqlı belə söhbətlər olurdu, amma yəni bu rəsmi söhbətlər deyil də, daha çox iclaslar arası fasilələrdə və yaxud dəhlizdə şəxsi söhbətlərdə. Belə deyilsə, hiss olunurdu ki, yəni, bilirsiniz necə, güclə hamı hesablaşıraq. Düzdür, bu o demək deyil ki, güc həmiş haqlıdır, amma bu halda, bizim halımızda güc həqiqətən də haqlı oldu. Ona görə kimin nə sözü ola bilər ki, ordumuzun qələbəsinə? Elkin bəy, mən sizə baxanda bu rahatlığınızdan hiss edirəm ki, sessiyada hansı bir rahatlıq olub ümumiyyətli nümayəndə heyətin. Çox rahat oldu. Və biz əslində bu haqda deməli, Azərbaycan nümayəndə heyəti Avropa Şurası Parlament Assambleyasının 40 sessiyasına yola düşməmişdən əvvəl Səməd Seyidovla da danışmışdıq və o da deyirdi ki, biz qalib ölkənin nümayəndəsi kimi sessiyaya qatdıq və fərqli hisslər yaşayacağımıza əminik. Bax, orada kim gedibsə nümayəndə heyətindən. Hər birisini danışdırsanız, mən əminəm ki, eyni şey deyəcək. Və biz sövdələşməmişdik. Sadəcə, həqiqətən də ortaq duyğu buydu. Sevinç, fərəh. Hə, elə bildim, nümayəndə heyəti. Yox, sizin hisslərinizi bilməkdir. Sonra dedim, fərəh, axı elə bildiniz. Hə, yox, sevinç də vardı, fərəh də vardı. Yəni, ümumiyyətcə, qürur vardı. Belə bir rahatlıq vardı bir sözlə. Və biz bu rahatlıq üçün darıxmışdıq sözündüzü. Və bizim nümayəndə heyətinin üzvləri də artıq ümumi Avropa mövzularında çıxış eləyirdilər. Çünki artıq biz məsələni sanki həll eləmişik də. Yəni,
daha aş balıq bir şey kalmıyor orada. Bizim artık ermənilərin ehtiyacı var o məsələlərin müzakirəyə çıxılmasına. Ümumiyyətlə bax, bizim yoxdur artık elə bir ehtiyac. Biz bu son hadisələrə nəzər yetirsək, həm də məsələn Avropa Şurası Parlament Assambleyasında tutaq erməni deputatların təklifinin rədd edilməsini və bir çox başqa məsələləri sadalasaq, Ermənistanın beynəlxalq aləmdəki nüfuzunu yəni ciddi şəkildə zədələndiyini deyə bilərikmi? Ümumiyyətlə hansı səviyyədə olduğundan nəysə bir fikrinizi öyrənmək istəyərdim sizin. Məncə Ermənistanın öz nüfuzu haqqında çox da qayğılanan bir ölkə olmayıb heç zaman. Olsaydı bu qədər müddət ərzində torpaqları işğal altında saxlamazdı. Onlar dərk eləyirlərmi ki bunu ki, yəni bütün dünya münasibətdir? Qarışıq, qarışıq. Məncə onlar çox çaşqın. Yəni məğlubiyyəti hələ tam anlamayıblar. Bunu deputatların da davranışlarından görmək olur. Hər halda etiraf edəcək və bununla barışacaq durumda deyillər. Ona görə hələ də psixoloji olaraq ya vəziyyəti anlamırlar və yaxud vəziyyəti nə zamansa yenidən onların xeyrinə dəyişəcəyinə ümid edirlər. Bunu sezmək olar, bunu aydın görmək olar. Yəqin ki, bir müddət lazımdır onlara hər şeyi anlamaq və yaxud hər şeylə barışmaq üçün. Hələ ki, o mərhələdə deyirlər. Hələ ki, belə içlərində o gərginlik vardır. Hətta maraqlı bir məsələ də deyim. Məsələn, ermənilər çeşidli sənədlərə düzəlişlər təklif edirdilər. Onların heç birisi keçmədi. Və düzəlişlər də bilirsiniz, yəni bir-bir səsə qoyulur. Düzəlişlərindən biri səsə qoyulmaq ərəfəsində onun o müəllifi olan erməni deputat söz aldı, dedi ki, mən geri götürürəm düzəlişimi, təklifimi. Çünki özü də hiss elədi ki, keçməyəcək. Səs verməyə qoyulmasını istəmədi. Geri götürdü, dedi ki, mən özüm geri götürürəm. Yəni, belə də olub. Mən elə bunu soruşmaq istəyirdim. Ümumiyyətlə, biz nəzər yetirsək görərik ki, Ermənistanda yəni, ölkəsinin gələcəyini düşünən bəzi siyasətçilər qonşularla yaxşı əlaqələrin qurulmasının vacibliyindən danışırlar. Yəni, Ermənistanın bu dəqiqə vəziyyətinin düzəlməsini məhz bundan keçdiyini deyirlər. Ümumiyyətlə, erməni parlamentarilər arasında belə sağlam düşüncəli insanlara rast gəlmək... Görmədim bu dəfə. Yəni, tam revanşist düşüncəyilə həqiqəti anlamırlar. Hə, yəni anlamış deyirlər, barışmış deyirlər. Yəni, orada, məsələn, Paşinyan əleyhinə olan deputatlar da var. Hə, yəni, nümayəndə heyəti formalaşıb, yəni orada, belə deyim də, mən onların arasında belə bir aydın barış mövqeyi görmədim. Və hətta bizə yaxınlaşıb tanış olmaq istəyəni də görmədim. Nəsə bir... müzakirə etmək öz aramızda elə bir istək olanı da görmədim. Çünki elə aralı gəzirdilər. Belə yəni. Bax, Ermənistanda Sarkisyan Koçaryan tərəfdarları birləşib, Paşinyana qarşı bir mövqi nümayiş etdirirlər. Bu dəqiqə ümumiyyətlə necə düşünürsünüz? Ermənistanda hakimiyyət dəyişikliyi nə qədər real görülür? Mən düşünmürəm. Bilirsiniz necədir? Birincisi, mən heç bunu arzulamıram. Mən bunu dəfələrlə o cümlə sizin televiziyonuzda demişdim. Bu mənim ikinci sualım idi əslində, ondan sonra. Paşinyanın getməsini mən arzulamıram. Paşinyan bizim marağımızın baxımından hakimiyyətdə qalması mənim şəxsi fikrimdir. Yaxşı olar. İkincisi, Paşinyanı əvəz edə biləcək üfüqdə kiminsə olduğunu görmürəm. Sarkisyan Koçaryandırsa, hə, onların ola bilsin, hansısa birisinin Rusiyadan dəstəyi ola bilər, yaxud orduda hələ də onların çevrəsi qala bilər. Amma onlar Ermənistanın özündə çox mənfi reputasiyaları var. Üst-üstə 20 il, 10 il Koçaryan, 10 il Sarkisyan hakimiyyətdə oldular və taladılar ölkəni, korrupsiyaya. Yəni, Ermənistan seçicisi onlara korrupsiyonir kimi baxır. Bəlkə də Paşinyandan xoşu gəlməyənlərin də arasında elələr var ki, Paşinyan getsəydi yaxşı olardı deyə düşünür, amma kiminlə əvəzləyəcəyini görmürlər. Amma hər halda ehtimal kimi, əgər Koçaryanın hakimiyyətə qayıtması kimi bir arzu varsa kimlərdəsə, mən hesab edirəm ki, məsələn, bizim prezidentin həmişə demirdi, son çıxışlarında bunu bir neçə dəfə vurguladı ki, biz Koçaryan-Sarkisyan ordusuna qalib gəlmişik. Məncə bu da maraqlı bir mesajdır ki, prezident sanki Rusiyaya dolayısıyla deyir ki, əgər orada hakimiyyəti dəyişmək istəyirsənsə, bax, Koçaryanla Sarkisyandan biz danışası deyilik.
onların əli Azərbaycan xalqının qanına batıb. Biz onların ordusunu məqlub eləmişik. Yəni, bəlkə yanılıram, yenə deyirəm, mənim şəxsi fikrim, mən belə görürəm. O da ki, Paşinyan, mən onun hakimiyyətdən getməsini arzulamıram. Ümumiyyətlə, revanşist qüvvələrin ümumiyyətlə hakimiyyətə gəlməsi Ermənistanda yəqin ki, regionda ki, sabitliyi də sual altına qoya bilər. Yəni, bu heç kimi. Əlbəttə. Onu kimsə istəməz. Və Ermənistan üçün daha böyük problem yaranır. Revanşizm, yəni, nə ilə revanşa girəcəklər? Ordudursa, yəni bizim ordu gücünü göstərdi və Ermənistan ordusuna qalib gəldi. Və yenidən onlar müharibə açsalar, artıq öz ərazisindən bizim ərazimizə hücum etməli olacaqlar ki, bizim artıq hətta relief baxımından da üstünlüyümüz var. Axı, dağ, yüksəkliklər hamısı bizdədir. Odur ki, böyük bir ağılsızlıq olar Ermənistan tərəfindən Azərbaycana qarşı yeni müharibə açmaq. Əgər təbii ki, onu başqaları təhrik etməsələr. Və məsələ o baxımdan da təkrar edirəm, Paşinyanın qalması yaxşıdır. Ümumiyyətlə, bax, son xəbərlərə də nəzər yetirəndə görürük ki, Ermənistan artıq hərbi texnikasını Azərbaycan ərazilərindən çıxarır. Məsələn, Xankəndindən hərbi müdafiə sistemini çıxardı. Bu proses özü də bir göstəricidir ki, Ermənistan həqiqəti anlayır və geri dönüşün olmadığını bilir. Sizcə, bax, bu proses hansı ardıcıllıqla davam edəcək? Onu mən belə deyək də, bu bəzi Rusiya qarşısında götürdüyü öhdəlikdir də bu. Həmin o üçlü anlaşma ki var, bu hərbi texnikasını və canlı qüvvəsini oradan Azərbaycan ərazisindən çıxarmalıdır. O cümlədən hələlik bizim nəzarətimizdə olmayan hissəsindən, yəni Rus əskərlərinin yerləşdiyi yerlərini də çıxarmalıdır. Ona görə o planlı gedir də, yəni Rusiya qarşısına götürdüyü öhdəliyi yerinə yetirir ki, bu mərhələdə o bizim də yararımızadır. Biz də istəyərdik. Həmişə istədiyimiz nə olub? Erməni əskərlərinin, erməni hərbi texnikasının torpaqlarımızdan çıxması. İndi bir hissəsini biz vurub çıxartdıq, yerdə qalanı da özləri çıxarırlar. Burada əsasən, əlbəttə ki, təbii ki, proses planlı gedir, amma burada həm də Ermənistanın tərəfinin fikir olaraq bunu qəbullanmasından da söhbət gedir. Yəni, bax, mənim bu proses də maraqlandırır. Siz Ermənistan nümayəndələri ilə birbaşa onları görən, yaxından onların reaksiyalarını bilən bir insan kimi fikir olaraq bu proses nə qədər çəkəcək ki, Ermənistan bu həqiqəti anlasın ki, geri dönüş yoxdur, proses məhz deyildiyi kimi, Azərbaycan tərəfinin istədiyi kimi davam eləyəcək. Bunu yəni ki, daha aydın növbəti parlament seçkilərində demək olar. Yəni, növbədən kənar hər nə olacaqsa. Çünki indiki deputatlar, Ermənistandakı deputatlar, partiyalar, o cümlədən hökumət yeni seçkilərə hazırlaşmalı olacaq və seçicinin və ümumiyyətlə Ermənistandakı ictimai rəyi nəzərə alınmalı olacaq. Hələ ki, mən belə hesab edirəm, onlar hətta kimsə öz içində barışıbsa da bu məğlubiyyətlə, bunu etiraf etmək gücündə deyil. Çünki seçicinin səsini itirə bilər. Zəif görünmək istəmir seçicinin qarşısında. Və təkrar edirəm, məhz buna görə də Paşinyan qalmalıdır. Çünki Paşinyan metodik olaraq popülarlığına zərbə vursa da öz-özünə, amma Ermənistana izah eləməyə çalışır ki, uduzmuşuq da, barışın bununla, gəlin yeni bir qonşuluq quraq. Ona görə, hə, amma başqa partiyalar haqqında bunu demək olmur. Çünki onlar aydın məsələdir ki, müxalifliyini nədəsə göstərməlidirlər. Və nədəsə deyəndə də ən önəmli məsələ onlar üçün. Çünki onlar məqlubiyyəti torpaq etkisi sayırlar. Bax, o psixoloji gərginlik buradan yaranır. Onlar axı işğal etdikləri torpağı özününkü sayırdı. Yəni, burada maraqlı, biz özümüzünkü sayırdıq, anlaşılan səbəbdir. Çünki həqiqətən də bizim idi, həm tarixi baxımdan, həm hüquqi baxımdan. Amma işğal olmuşdu. Amma onlar da onu özününkü sayır. Bax, o psixoloji gərginliyi hələ aşa bilməyiblər. Çünki onlar üçün hə, Azərbaycan bizi utdu, öz torpaqlarından çıxartdı kimi deyil. Azərbaycan bizdən torpağımızı aldı kimi algısı var orada. Bax, o ağır gəlir onlara. O psixoloji durumdan nə zaman çıxacağını da heç kəs deyə bilməz. Seçki, hə, məlum mənada bunu göstərə bilər.
Görək də indi seçkilərin növbəti seçki nə vaxt olacaqsa. Elki bəy, bir məqam da maraqlıdır. Yəni istənilən halda bəli qələbə bizimdir, bu belə də olmalı idi. Yəni haqq qələbəsidir. Amma həmişə də Ermənistanla, Ermənistan tərəflə mübarizədə bir hazırlıqlı olmaq məsələsi də var istənilən halda. Çünki beynəlxalq təşkilatların tədbirlərində, görüşlərdə və ümumiyyətlə son bu müharibə dövründə Ermənistanın Azərbaycana qarşı törətdiyi hərbi cinayətlərlə bağlı ümumiyyətlə hansısa bir məsələlərin qaldırılması, Avropa Şurası Parlament Assambleyası səviyyəsində qaldırılması kimi məsələlər gündəmdə varmı? İndi biz şikayət vermişik də, dövlət, bizim ilk dövlətlər arası şikayətimizdir. Avropa İnsan Hakları Məhkəməsində. Artıq o iş məhkəmədə baxılacaq. Aşpada onu müzakirə etməyə ehtiyac görmürəm. İndi ermənilər çalışsalar da alınmadı, dediyim kimi, ona görə orada da müzakirə olunmadı. Nə zamansa ermənilər yenidən bu cəhd eləsələr, təbii ki, və müzakirəyə çıxarılsa, təbii ki, biz orada sözümüzü deyəcəyik. Amma bir halda ki, gündəlikdə yoxdur. Büro belə rədd elədi o məsələni, müzakirəyə çıxarmadı. Bizim aşpada oturduğumuz yerdə o müzakirə açmağa nəyə ehtiyacımız var ki? Elkin bəy, bir də maraqlıdır, Avropa Şurası Parlament Assambleyasının növbəti iclasları hansı formatda keçirəcək? Ümumiyyətlə, o haqda o maraqlı sualdır, çünki hələ ki bunu heç kəs bilmir. Çünki amma sual maraqlıdır cavab da. Çünki belə deyək də, bu sessiya hibrid sessiyası oldu. Yəni ora gələnlər də oldu, gəlməyənlər də oldu. 150-yə yaxın canlı ora gələn deputat vardı çeşitli ölkələrdən. Yerdə qalan onlayn evlərindən qoşulmuşdu. Bunu çox çətin bir iş oldu da, oldu bütün hər şeyi təşkil etmək. Növbəti sessiya apreldə olmalıdır. İndi onunla bağlı nə qərar veriləcək, indi demək çətindir. Çünki o pandemiyanın o durumundan da asılı. Çünki biz Fransada vəziyyət bizdən daha gərgindir, pisdir. Axşam saat 6-dan səhər saat 6-ya qədər komendant saatıdır. Bu biz oradan qayıdanda artıq xəbər çıxdı ki, sərhədləri bağlayırlar yenidən. O Britaniya ştam məsələsi. Onun ki, aprelə qədər epidemioloji vəziyyət necə olacağını heç məncə virusoloqlar belə deyə bilmir. Yaxşılaşsa vəziyyət, yəqin ki, daha çox adam gələr gələn dəfə, bəlkə də elə hamı gələr, amma indidən bunu demək olmaz. Düşünək ki, inanaq ki, daha yaxşı olacaq və ümumiyyətlə bütün sessiya canlı olaraq keçirəcək. Təşəkkür eləyirik dəvətimizi qəbul etdiyiniz üçün. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, studiyamızın qonağı millət vəkili Elkin Qədirli idi. Salamat qalın.